Sosial şəbəkələrdə az yaşlı uşağın videosu yayılıb və onun it dişləməsi nəticəsində quduzlaşması iddia olunub. Məlum olub ki, videosu Sumqayıtda yerləşən uşaq xəstəxanasında çəkilib. Hadisənin təfərrüatını öyrənmək üçün yollandığı həmin xəstəxanaya. Video yayılan 7 yaşlı Tunar Mirqafarovun anası hadisəni belə şərh edib. Hadisə necə olub? Uşağı yəni bura gəlməsi ilə bağlı. Ay sağ ol, onu da təqdim edirəm sizə. Mənim uşağım səhər tezdən durdum, yuxudan qalxdım, yemək bişirdim, uşağa dedim Tunar, get həyətdə oyna. Uşağa getdi dedi uşağı. Bir dəfə getdi ağacı saldı uşağın ağzına. Ağacı saldı itin ağzına. İtin ağzından çəkdim mən getdim. Dedim uşağın itin ağzına ağac salma. İtin ağzına ağac salsan səni cumart tutar. Neçə dəfə paltarından da artmışam uşaq gəlmə. İtimiz də ev itidir. Yemək yeyir, çörək yeyir. Nə bilim, ondan əlavə 2 dənə qadını tutubdu. Qadın da evimizdədir, qonşudadır, heç nə. İt mənim özü ayağıma tutubdu, heç nə. Sizin öz itinizdir, qonşunun itidir. Hari, qolum bax, qoluma bax, məni də tutub. İt məni də tutub, bax, it məni də tutub, yaşayıram, həyatdayım hələ. Mən uşağım, uşaq vaxtından 3 aylığından Xızıda mal baxıram. Mal, qara itimiz, pişiyimiz çox olub. Uşağımız zəncirdən qırılan itin yerinə gedir, it kimi yiyir yeməyi, pişik kimi yiyir yeməyi, nə bilim, özünü itin yerinə qoyur, pişiyin yerinə qoyur, atın yerinə qoyur. Mən özü 150 baş mal baxmışam. Mənim uşağım gözünü açan bir günündən itin ağzını yamsılayıbdır. Vəssalam. Mən uşağımı ömrümdə təhlükə atmaram. Uşaq xəstəxanasının şöbə müdiri Sehri Babayev 7 yaşlı Tunarın vəziyyətinin normal olduğunu bildirib. Vətəndaşların nəzərinə çatdırmaq istəyirəm ki, bu xəstə ayın 8-i qonşuların iti dişləyib və dişləmə dərin olub, baş nahiyəsindən, təpənsə nahiyəsindən deməli kəsilmiş yaralarla bizim travmatoloji şöbəyə daxil olub və daxil olan kimi yaranın işlənməsi keçirilib. Hər ehtimala qarşı bütün yırtıcıların dişlənməsində nəinki it, pişik və yaxud istəyir başqa yırtıcılar və şərti olaraq şərtsiz profilaktika aparılır. O da nədən ibarətdir? İmmunoqlobulin vurulub daxil olan kimin, yəni peyvənd vurulub, xəstəyə vaksin vurulub daha doğrusu və xəstə hal-hazırda 3-cü 3 gündən bir alınır. Bir 0-cı gün, 3-cü gün, 7-ci gün xəstə artıq bu gün 11-ci gündür buradadır. Və xəstədə heç bir quduz əlaməti yoxdur. Hazırda tibb müəssisəsinin müvafiq şöbəsində pasientin müalicəsi davam etdirilir. Vəziyyəti stabildir. Şəmsdan Fikrətli, Dünya TV.